Assalamu alaikum dostlar. Bugün yani 3-cü dəfədir video çəkirəm. Xoşuma gəlmir. Silirəm. Demə bu 3-cü videodur. Deməli yenə də Laçındayam, gəlmişəm. Və işlə əlaqədar bura. İstədim bu gördüyünüz bu mağaraları sizə çəkim, göstərim, paylaşım. Amma bura mağara deyirlər. Gördüyünüz yer əslində mağara gedir getməna. Yani o vaxtı burada tövlə kimi istifadə olunurdu. Yani insan yaşayan bir yer olmuyordu. Yani insanlar üçün yani belə deyək də insanın yaşayış məntəqəsi olmuyordu. Yani o vaxtı Laçın cəmatı bununla mal heyvan saxlayıblar bu mağaralarda. Deməli əvvəl burada işləmişəm bu yolluqda buralarda. Prosta indi çoxdandan da gəlmirəm. Qəşək buranı biraz əl gəzdiriblər. İndi girib içəridə hamısını sizə bir-bir göstərəcəm. Geniş danışacağım. Deməli əvvəl mən burada işləyəndə həqiqətən çox pis vəziyyətdə idi buralar. Yəni bu mağaraların içi ermənilər burada olan vaxtı, düşmənlərimiz burada olan vaxtı içini doldurmuşdular, zirt zibil, putulka, nəm, hər bir şey var idi də burada. Təsadüf yerlər var ki, mal saxlayırlar. Deməli, bu mağaralardan, dostlar, bu yuxarıda da var, buralıqda da var, bu aşağıda da var. İndi düşüb hamısı çəkiləm. Deməli, bayaq dediğim kimi, bu mağaralardan mal heyvan saxlayıblar keçmiş zamanda. Bak, görürsünüz, içini oyublar, qaya dölür. Sadəcə olaraq, bəlkə torpaqdır. Bu, görürsünüz, üstü. Yayda bura sərin olur, qışda isti olur. İndi ağzını, yəni mağaraların o vaxtı ağzını, yəni ki, qapaqsad bağlayıblar. Çox güman ki, elə də böyük qapaqlar olmayıbdır, yəni. İndi girəm, içəri daxil oluram. Deməli, baxın, bura beton töküblər. Betonun üstündən bu daşlar düzüblər, o bir tərəfdə düzüblər. İndi göstərəcəm sizə çəkin. Deməli, işıqda çəkiblər. Ola bilsin ki, buranı ya muzey kimi, nə bilim nə kimisə belə yəni qoruyacaqlar, saxlayacaqlar. Yəni çox ehtimal. Ya ola bilsin aksesuar mağazası kimi. Zaten indi dəqiq bilmək, yəni məlumatım yoxdur. Sadəcə olaraq çəkib paylaşdım. Bunlar, bax görürsünüz bunlar. Bax bunlardır, bunlardır. Bax görürsünüz bu oyulmuş yerlər. Burada, burada. Bax bura bax. Buralar burada saxlanılan heyvanlar üçün yer şeydir. Otu yem vermək üçün yerlərdir. Torpaq gələndə yəni təmiz qaya deyil də, yəni sırf qaya deyil. Bax baxırsınız, yəni bəlkə sarı torpaqdır. İndi keçək o birizə. Və bəyək dediyim kimi dostlar, bura həmən daşdan düzüblər. Yəni həmin daşdan düzüblər və həqiqətən canlandırıq var buranı. Mağaraların için. Bir şey versiniz. Böyükdür, genişdir. Bax yuxarıda var idi, o bir tərəfdə var idi. Yaddan çıxdı göstərmir. Bax hər yerdə bu şey var. Prosto burada ola bilsin çox olub. Çox olub. Dağlı şey olub da bunlar. Bax bunları görürsünüz, bax bunları. Bunlar da belə bir şeylər atıblar burada. Yəni tək burada mal saxlamıblar. Toyuq zat da saxlayıblar. Yəni heyvanlar saxlayıblar da burada. Hamısında bu həmən o yerlər var, bəli, fikir verin. Diqqətlə fikir verin. Yəni burada elə bir ki, kənd, mən bir kəndçiyəm də, yəni kənd uşağıyam, bilirəm də, ola bilsin burada yəni bölüklər də hiss-hissə. İndi aşağıda var o yer. Mən sizə göstərəcəm, çəkib göstərəcəm, ermənilər burada qalanda həmən yerdən istifadə ediblər. Yəni bölüklərdə, haradasa mən belə deyək, hiss-hissə bölüklərlə qoyunu bir tərəfə, quzunu bir tərəfə, atı bir tərəfə və belə. Yəni gedək növbət bir yer çəkim sizə. Daşı görməmişdim. Görürsünüz, yenə də həmən mağaralar. Həmişəki mən dediyim kimi oyulmuş yerlər. Fikir verin, yəni hündürük də. Və belə bir şey var. Və belə bir şey var, bu ola bilsin. Bilmirəm, bu yəni bu haqda mən heç bir məlumatım yoxdur. Hava üçündür, bilmirəm nə üçündür.
eliflər. Həm də burada, yenə də deyirəm, bura əvvəl həm şey nədir? Həm mal qara üçün bununla belə yerlərdən istifadə edirlər. Bir də ki, burada həm də soyuducu kimi istifadə edirlər. Məhsuldur, meyvədir, saxlamaq üçün də bundan istifadə edirlər. Yəni ki, bilirsiniz də, çox adam bilir, bir xəbəri var. Yəni, bilməyənlər üçün də mən də deyirəm bunu. Ha, demək, görürsünüz, həmişə ki, şey, oyuq var bura. Yəni, bura ot töhmək üçün, yem töhmək üçün, duz töhmək üçün yerlərdir. Gedək bura. Hamısını, mağaraların hamısını həm çeyliklər, beton töküb, daş düzüblər. İki verim mağaralara. İndi gedək o bir tərəfi çəkim, sizə göstərim. Deməli, dostlar, burada da mağara var. Bura hələ kini əl gezdirməklər. Bu həmişəki şeydir, yəni eyni şeydir bu mağaralar. Hamısı eyni qaydadadır. Bəs ölçülər fərqlidir. İndi düşürəm aşağı. Aşağıda da var, indi çəkirəm, sizə göstərəm. Mən gəldim, çatdım. Həmən o belə deyək də, mağaranın, yəni nətər olub, nətərdir. İçinin vəziyyəti nətər olub, obislərin. Onu göstərməyə gəlmişəm. Deməli, qapaq qoymaq üçün bax, belə barlar hörüflər bu pusanda. İçərdən də direkt taxta atıblar, tir deyirlər də bizdə. Tir atıblar, üstünü bağlamaq üçün, qapaq qoymaq üçün. İndi içəri girəyəm, onu çəkim sizə göstərim. Deməli, burada ermənilər toyuq cüzə saxlayıblar. Yəni, onun üçün də bəyək dediyim kimi bölüblər. Baxın. Deməli, qapı qoymaq üçün bu qabaq tərəfdən dirək atıblar bu fasonda. Fikir verin. Yəni, arxalarında şey yoxdur, dirək yoxdur. Bunda, yəni, ermənilər eləməyibdə. Bunda, yəni, Laçın, burada yaşayan Laçın cəmatı eləyibdir. Yəni, onlardan qalmadı. Bax, fikir verin, bu, bəyək mən dediyim şeydir. Bax, burada, şey, bölüblər. Bax, hiss-hissə bölüblər. Yəni, toyuq cüzə üçün ayrıcə yerlərdir. Yəni, mal üçün də həmişəki qaydada, yəni, həmişə... Nəsə, üzr sayın, danışa bilməyə. Bu qədər dostlar, mən yekunlaşdırıyorum çəkilişi. Videonu izlədinizsə, bəyənməyi unutmayın. Bəyənin ki, hər kəs görsün. Oldu, çox sağ olun, var olasın.